Məsələn, bir nəfər deyir ki, bir nəfər gəldi bir Arifdən dəstürləməl alırdı. Dəstürləməl məlumda nədir? Yəni, göstəriş, mənəvi göstəriş. Gəldi ki, mən nə eləyim? Deyib, baxdı ona, zikir verdi ona. Dedi, get bunu 7 ay de. Yanında da bir alim var idi. O gedəndən sonra bundan sonra niyə 7 ay axı? 7 ay zikir olmur axı. Dedi, 7 aydan sonra bu öləcək, olmayacaq həyatda ona görə. Yəni, dəstürləməl verən adam, insanın nəsə bir yol göstərən adam onun haqqında belə bir məlumata sahib olmalıdır. Bu adam qarşısındakının tutumu nədir, zəif cəhəti nədir, üstün cəhəti nədir, hətta müqəddəratından müəyyən qədər məlumatda olmalıdır. Yo, bu asan məsələlər deyil. Yığasan deyirsən, mən məsləhət bilirəm belədir. Mən məsləhət bilirəm, çünki gerək çox şeyləri sən biləsən ki, düzgün məsləhət verəsən. Xəbərsiz olmaz bunu eləmək. Sən bilmirsən Allahın bu adamdan gözləntisi nədir? Bilmirsən, Allahın hərədən fərqli gözləntisi var. Fərqlidir tamamilə. Bəli, biz ümumi deyə bilərik, amma individual demək çətindir. Qarşındakını tanımalısan, nə qınamağa haqqın var, nə hansısa bir hökmü qəti deyə bilərsən, bilmirsən qarşındakı insanın içində nələr baş verir, hansı çatışmazlıqlar var, hansı üstünlüklər var, necə olub, belə olub. Xeyli sən bilgiyə sahib olmalısan ki, bir insana yol göstərə biləsən. Çox-çox çətin məsələdir. Onunla görə deyilə, amandır, nə badə adamları qınamayın, nə badə adamlara rahat qiymət verəsiniz. Bu, bundan üstündür, ondan aşağıdır. Bu şeylər sizin işiniz deyil. Sizin xəbəriniz yoxdur insanların tutumundan, insanların mənəvi durumundan. Mühakimə eləmək düzgün bir şey deyil. Məsələn, filankəs namazlarını gec qılır, vaxtında qılmır. Filankəs namazlarını azan vaxtında qılır. Deməli, bu bundan imanlıdır, bu səthi qəzavətdir. Bu çox səthi, cahilana yanaşmadır. Sən bilmirsən ki, bunun məsələn, adam var ki, məsələn, nizamlı bir ailədə doğulub. Nizamlı böyüdüblər bunu. Hər işini vaxtında eləməyə öyrəşdiriblər. Bu insan namazını vaxtında qılması da onun ümumi nizamının tərkib hissəsidir. O birisi isə biraz boşluq içində böyüyüb. Genetik xüsusiyyətləri budur ki, nizam intizam olmayıb həyatın. Bunun, məsələn, həftədə bir dəfə namazlarını vaxtında qılması bu birinin hər gün qılmasından üstündür. Bu ola bilər bir dəfə namazını gecikdirə, həmin gün cəzasını alır, o biri almaya. Biz bir şey, belə şeylər haqqında dəqiq bir söz deyə bilmərik. Çünki insanların xüsusiyyətləri olduqca fərqlidir. Fərqlidir, fərqli xüsusiyyətlərə sahibdir. Bəli, din ümumi ortaqdır hamı üçün, amma dinin bəzi hökmləri bəzi hissi üçün asandır, bəzi üçün çətindir. İndi bunun üçün bu hökmlər asandır, oturub onu qınayır. Ha, deyir, nə məsələ deyir bu, sən bilmirsən axı, sənin üçün çətin olan hissəsi var, bunun üçün çətin olan hissəsi var. Hərənin bir cür zəifliyi var, bir cür üstünlüyü var. Heç kəs oturub müzakirə eləməsin bu anlamda. Düzgün deyil bu şeylər və bir mənalı qiymət vermək, damğalamaq, məsələn, bu şəkildə tamamilə yanlışdır, tamamilə səhvdir. Biz ümumi nəsihət eləyə bilərik hamını. Ümumi hamıya deyə bilərik ki, namazları vaxtında qıl, yaxşı olar ki, azan vaxtında namazı qılasan. Amma birinə bu çətin olacaq, birinə asan olacaq. Bunun namazının əvvəl vaxtda qılınmasından intizar nə qədərdir, digərindən nə qədərdir, bu Allaha bəlli olan məsələlərdir. Məsum bunun üçündür ki, bütün bunları bilsin, ki hidayət eləyə bilsin, ki himayə eləyə bilsin. İmam Rıza aleyhisselamlandı bu hədis. Danışmışam keçmişdə, deyir, ağıllı adamın 10 əlaməti var. Ağıllı adamda 10 dənə əlaməti var. Sadalayır. 10-cuya çatanda buyurur ki, əl-aşirə, məl-aşirə. Bəs 10-cu, nədir 10-cu? Bu nə üçün deyir? Diqqəti çəkmək üçün. Ağıllı adamın 10 əlaməti var, bir-bir sayır. Ona çatanda deyir, amma 10-cu, nədir 10-cu? Ki, görürsən, nədir 10-cu? Diqqət kəsiləsən. Deyir, 10-cu budur ki, gördüyün hər adamı özündən üstün biləsən. Ağıllı adamın 10-cu əlaməti və ən mühüm əlaməti budur. Gördüyün hər bir insanı özündən üstün görəsən. Sonra izah eləyir İmam Rıza. Deyir, birdən onda bir eyb görürsən. Düşün, məndə yoxdur axı bu eyb. Onda bu eyblər var, məndə heç biri yoxdur. Niyə deyim ki, o məndən üstündür? Hansı səbəbdən? Halbuki onda elə nöqsanlar var ki, açıq-aşkar məndə yoxdur. Necə deyə bilərəm ki, o məndən üstündür? Deyir, dinən ki,
Bəlkə bunun eyibləri ilə üzdədir bu olanlardır. Mənim isə özümdən gizli eyiblərim var. Bilmirəm axı. Kəş adamın elə eyibi üzdü ol adam bilə. Kəş adamın eyibi belə olar. Bizim vücudumuzun xeyli əhəmiyyətli dərəcədə art böyük hissəsi bizdən gizlidir. Ona görə bir adam görürük, onun eyblərini sayırıq. 1, 2, 3, 4, 5. Yaxşı iş deyilir bu məsələn, görürük də görürük, tanıyırıq. Deyir, bunda bu eybi var, bu eybi var. Məsələn, 5 dənə, 10 dənə eyb sayırıq. Deyir, bunda bu var, məndə yoxdur. Deməli, necə ola bilər bu məndən üstün olsun? İmam bizə başa salır, deyilən ki, onda mənim özümdə bəlkə gizli nöqsanlar var, eyblər var ki, bunun yenə bəxtəvər düzə çıxıb. Mənim heç özümdən də xəbərim yox. İçəridə metastaz verir. Var, ağrı hiss elətdirir ki, sən xəstəsən. Yenə bir rəhmətdir də, gedirsən, tez düşürsən, üstünə müalicə olunursan. Var belə xəstəlik ki, inkişaf eləyir, bilmirsən. Bizim belə mənəvi xəstəliklərimiz də belədir. Baxırsan, görürsən, bu xəstədirsən, mən maşallah sağlamam. Xəbərin yoxdur içində nə proses gedir. Ona görə demə ki, mən ondan üstünəm. Heç kəsə görəndə demə, ən pis adamı da görsən, demə, bilmirsən onun nə üçün belə olub. Allahın qatında kim necədir, bəlli olacaq. Bunu bəzi adamlar istifadə edir, cəmaatla şüz yoxdur bu anlamda ki, işinə də pis demə, yox, bu yox. İşi pisdirsə, deyilən işi pisdir. Amma özü pisdir demə. Çünki onun pis iş görməsindən 100 dənə səbəb ola bilər ki, sənin üçün o işi tərk eləmək asan da onun üçün çətin olsun. Yəni, mən demirəm, meyyarları itirək, elə aləm qarışsın bir-birinə, yox, meyyarlar var ortada. Nə meyyarlar? Yaxşı işlər var, pis işlər var, ümumi tövsiyələr, amma qəzavət eləmək, mühakimə eləmək üçün sən gərək adam haqqında tam məlumata sahib olasan. O da çünki bizim əlimizdə olan bir şey deyil. Adamları dəyişmək çox-çox çətindir. Adamları dəyərləndirmək çox-çox çətindir. Dəyişmək və dəyərləndirmək. İmam cəmiyyətə rəhbərlik eləyir. Həm himayə eləyir, həm hidayət eləyir. Bu funksiyanı icra eləməlidir. Bu imam xəbərdar olmalıdır. Hər bir adamın xüsusiyyətlərinin xırdalıqlarına qədər ki, onu hidayət eləyə bilsin və onu himayə eləyə bilsin. Onun bütün şəxsiyyətinin müxtəlif cəhətlərindən xəbərdar olmalıdır. Bununla belə Allah Peyğəmbərə deyir ki, İnnəkə lə təhdi mən əhbəbdə. Sən istədiyi hidayət eləyənməzsən. Hidayət müstəsna olaraq mənim hüququmdur. Allah deyir. Yəhdi mən yaşa. Allah istədiyini hidayət eləyər. Yudillü mən yaşa, istədiyini yolundan azdırar. Yəni, istədiyinin meyyarı onun içində olan hallardır. Amma bu tam şəkildə Allahın özünə bəllidir. Amma yenə də məsumlara bildirir. Məsumları xəbərdar eləyir. Bir dənə şey oxumuşdum. Bir mərifət əhlindən bir nəfərdir. Onun barəsində deyirlər ki, bu çox ürək yandırardı ona buna, cəmaata. Çox ürək yandırırdı, nəsə bir problem olanda dua eləyirdi, cəmaatın dərdinə çox yanırdı. Və duaları ilə də çox müşkülər həll olunurdu cəmaatın dərdi səridir. Ömrünün sonunda peşman olmuşdu biraz. Ömrünün sonunda peşman olmuşdu ki, bəzi müşküllər mənim ürəyim yandı, dua elədim, qəbul oldu, amma ki, o müşkül onda olmalı idi. Biraz çox, necə deyim, barıtın çox elədim mi deyim, çox ürək yananlıq elədim. Yəni, buna ilham olmuşdu, başa düşmüşdü və bəzisindən peşman olmuşdu ki, ürək yanmaq insanlara yaxşıdır, amma sən tam kamil şəkildə bilmirsən. Düz deyə biz ümumi dua eləyirik ki, Allah müşküllərimizi həll eləsin, filan kəsin, uşağı xəstədir, Allah şəfa versin, filan. Biri də var ki, sən bilmirsən axı bunun xeyrinədir, ziyanınadır, o insan ki, müstəcəb dəvədir, duası qəbul olunandır, o insan bir qədər ehtiyatlı yanaşır ki, görəsən, bəlkə elə məsələn bu mərhələdə bu çətinliklə qarşılaşmalıydı. Hiss eləyir ki, bəzi dualarına görə Allah qatında da bunu qınadılar, qınandı bu.
Bax, Qədr gecəsi keçdi. Qədr gecəsində məlumat verdilər. Bizim bütün əməllərimiz və bütün mənəvi keyfiyyətlərimiz haqqında və gələcəyimiz haqqında bizim imamımıza. Belə bir söz deyir İmam Sadıq Əleyhisselam. Gözəl hədislərdir. Heyf vaxtımız bitir də bizim. Heyf, çox çox heyf. Bu mövzu yarımçıq qaldı. Bilmirəm daha haçan qismət olar biz bu mövzuya qayıdaq. Amma çox lazımlı məsələlər vardı ki, təəssüflər olsun ki, çatdırıb deyə bilmədi. Hər halda İmam Sadıq Əleyhisselam buyurur ki, Allahın hikməti buna yol verməz. Nəyə? Allahın hikməti yol verməz ki, İstəxləfə xəlifətun aleyhim yahcubu anhu şeyen min umurihim. Deyir Allah birini onlara insanlara xəlifə seçsin, imam seçsin. Amma ondan gizlətsin nə isə bunların işi ilə bağlı, bunların vəziyyəti ilə bağlı. Nə isə Allah ondan gizlədir, amma ona tapşırırsa, imamdırsa, gizlədirsə Allahın hikmətinə ziddir bu. Bu mümkünsüz bir şeydi. Axı imam buyla məşğuldur. Məşğul olduğu adamı tanımalıdır. Əlindən tutduğu adamı tanımalıdır. İmam Sadıq Əleyhisselam Əbu Bəsirə deyir ki, biz Əhl-i Beytə müxtəlif elmlər verilib. İnsanların həyatından, sirlərindən, bəlalarından və s. xəbərdarıq. Necə xəbərdarıq, hansı həddə? Buyurur, bir kişi necə öz ailəsini tanıyır, biz insanları belə, hamısını belə tanıyırıq. İmam ona görə imamdır. Hədislərdə mən görmüşəm, deyir, biz sizi ad-bad, atalarınızın adı ilə, bütün sülalövzün adı ilə tanıyırıq. Biz bilirik siz kimsiz, hardan gəlmişsiniz. Tutumunu bilirik, taleyini bilirik, qəza və qədərini bilirik, genetik xüsusiyyətlərini bilirik, bu hansı xüsusiyyətlər atanasından irs alıb, hansı keyfiyyətlərə sahibdir. Bir dənə sadə tövsiyə üçün bunları bilmək lazımdır, adama yol göstərsən. Sadə bir tövsiyə üçün gərək bu qədər məlumatın olsun insanlar haqqında.